vediamo se riusciamo a finire. Haran həkimidir? Hospitalın hərbi həkimidir. Ana Rəhimov. Sizə nəyə görə problem yərdiniz? Nə istəyirsiniz? Mənim övladımın gözünün pis əməliyyat eləyibdir. Aha. Əvvəldən. Bir ildir qalmışan anarın əlində. İndi də başqa həkimdir. 3 ildə başqa həkimdir. İndi gözündə sirkom olan mənim uşağım. Gözündə əməliyyat hər şey məndə. Gələndə deyir ki, mən eləmişəm. O işlə, o sadə mənim uşağımın gözündür. Ümdür əməliyyat eləyibdir. Mən də balam, mən də bax belə, əli heybət var oldu. Gəlin, gəlin. Mən ondan şikayət. Bir əsə fəsiyyət atdım. Dərə qədər. Bir olmaz artıq. Cənab prezidentin son tükünü əlində əsas tutaraq. Bax, deyir ki, budur. Deyirəm ki, ölkə başçı deyir ki, dövlət büdcəsindən yoluna ayrılan pulları yamaq, yamaq. Həmən bax, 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 deyə bax, bu şirinə vəlibət vurur. Bax, bax, bu yamaq. Dövlət büdcəsini yeyib dağıdır. Dövlət büdcəsini yeyib dağıdır. Özünə mal, mülk, sərvət qazanıb, bax, həmən dövlət büdcəsini dağıdan, bax, bax, bu şirinə vəlibətdir. Deyək ki, cənab prezidentin deyilişi mənə əhəmiyyət kəsb eləmir. Onu danışır, özü üçün danışır. Məni, hər kəs mənim pulumun qarşısında susmalıdır. Mən hər kəsin haqqını verirəm. Sual edirəm, həmən bu yol dərəsi 1500 manat əmək haqqı alır. Basmoy kilometrdə 15 milyona yaxın mülkü var. Əhmətdə prenin maşin salonu var. 1500 manatdan harda alır? Evinə 700 minlik meyvin aparır. Nardaranda 3 dənə villası. Mavinin villası. Noxanda villası. Bakı şəhərində 20-yə qədər uşaq bağçası. Qardaş, deməli. Yoxdur, qardaş, bu deməli. Sal aşağı. Sal aşağı. Eləməyin də birbirimizə. Gəlin birbirimizə hörmət eləyək də. Gəlin birbirimizə hörmət eləyək də. Hər kəs bizim pulumuzun qarşısında acizdir. Deyir ki, lan prezidentdir. Danışır, özü üçün danışır. Bunun bizə bir əhəmiyyəti yoxdur. Kəsin, qəbul olmağını, qəbul olmağını. Qardaş, bizim işimizdir bu. Hayır kardeş, işimize mani olmuyor. İşimize mani... Ne alırlarına, ne alırlarına, ne? Başsız kimse seçim ihtiyar verir. Al ellerine. Bir dakika. Siz kimsiniz? Araldı, araldı. Dövlət müəssisəsidir bura. Al əllərinə. Bahar xanı qəbul edirsə, bəli, gedək. Kimsə sizə kim ixtiyar verir? Al əllərinə. Bir dəqiqə. Siz kimsiz? Araldı, araldı. Dövlət müəssisəsidir bura. Al əllərinə. Bahar xanı qəbul edirsə, bəli, gedək. Şurla Vəli Heybət, Malakşıoğlu, Hacıqabır rayonunda 30 milyonluq parnik tikdirib.
300 başa yaxın xaricdən inək gətirib. 5 dənə villası. Dədəsinin adına mezit dindirib. 4 milyona yaxın. 50 min xurma ağacı, 25-30 min alça ağacı. Bunun birini 25 manatdan gətirib. Dövlət büdcəsini verirmi? Şunun əvvəli heybət. İdarəçilərinə 200 manatı, karta yatsınırıb, çöldən çölə 400 manatı. Deyir ki, mən beləyəm, mənə heç kim söz deyənməz. Dövlət büdcəsindən oğlayan pulları mənimsəyir, vergidən milyonları mənimsəyir. Deyək qardaş, hara gedirsiniz gedin? 70 nəfər, ayın 24-dən Cənab İlham Əliyev qalıb işsiz. Access Bank açıq-açıqla deyir ki, biz bu ölkədə heç kimi tanımırıq. Yuxarılara aylıq 50 min haq verirsən. Verirsən, cərə ver, cəhənnəmə ver. 70 nəfər işçi qalıb işsiz. Biz haqqın, ədalətin bərpa olunmasını tələb edirik. Hörmətli prezident, siz dediniz ki, sahibkarların qanın zəli kimi sorurlar. Biz deyirik ki, qanların yox, iliklərin sorurlar. Access Bank açıq-açıqla 24-dən qoyub bizi yaman günlərə. Bu qarda yaxşı. Ezmiş yandı o. Deməli. Hara gedir? Hara gedir? Kimin qapısına gedir? Gezmişik. Oğlanlar! Bir gün! Ötesin neyse? Çök gel, görürsen. Dövbət işçisi, para ödəyici komanda. Çık açacaksın göstereyim. Çök gelsin. Yaxşı, çox gözəl. Belə mi? Jurnalist, jurnalist olmalı. Sən bura nə yazsan? Sən bura yazsan, alı çək. Sən bir izləyək. Alı çək. Çək. Sən niyə? Sən niyə yandı ha? Sən niyə yandı? Mən də baxıram deyir, həzz davran. Şo. Prezident tapşı. Ay, nə saxlansın? Jurnalistlər. 22-ci zamanı zərmət olmasa da gözlər. Jurnalistlər niyə saxlayırsınız? Hansı əsasla saxlayırsınız? Hansı əsasla saxlayırsınız? Kameranı saxlamır. Ay, kim də şikayət edir? Kəfə biri göstər. Kəfə biri göstər də demişəm şikayət. Deyirəm sənə. Nəyə niyəsən? Kamera ver. Kartı içində deyil kamera. Bölmədə verəcəm. Yox, kart. Kartı göstər, kartı göstər. Kartı alıblar. Kart içindədir gör. Jurnalistlər şəhərin Qanlan yetədəlanda sakit ol deyirəm. Mən sizə xaç olmasa başınız ağrıyacaq. Mən gəlib prezidentə baxıb qanına soyunub lüt tursiqlə çıxacam ora. Yaxşı, yaxşı. Mən sənə söz deyirəm. Yaxşı, yaxşı. Hələ bizim kimi ayaqsız adamı görməmişsən. Sakit dur. Mən sənə söz deyirəm. Ölkədə ən kontrollü jurnalistlər bizik. Görsün kartı içindədirmi? Açı. Telefon verə bilmərik, bölmədə təhvil verəcək. Ancaq bu telefonlar bölmədə təhvil verilir. Bizim onsuz da biləsən nə var? Versən belə, versən belə. Silinməyəcək. Silinməyəcək. Dastur verilib, dastur da geri alınıb. Bir də icazə verin, mən sizə bir şey izah edeyim. Hə, bir də deyim. Avtopatrulun içində vətəndaş telefonla gedə bilməz. Əgər avtopatrulu mindirirsə, nizamnamə. Qulaq as. Avtopatrulu mindirirsə, telefon qoyuruq gözümün qabağına. Mən onu qurdalayan da öyrəm, nə də silən də öyrəm. Mənə o ehtiyac deyil. Siz hələ ondan qabaq bir dənə karta baxış görə kart içindədir. Kart içindədir. Mənim kartım var orada. Mən səndən kamera almışam. Sən deməklə deyil, dövlətin qanunu var, mən qanunla işləyəm. Prezident tapşırır ki, çəkin, qutarıq get, mən də çəkirəm. Prezident deyil, bunu o yerdə istədiyiniz eləyir. Mən çəkirəm. Bir dənə hərbi bazalardan başqa bu yerdə çəkirəm. Parlamentin içində çəkmişəm, parlamentin içində çəkəndə deyərsən. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idmanın həqiqi bilicisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.